birinci Qarabağ müharibəsi iştirakçısı, Qaraqoyunlu qəhrəman Mikail Osmanova yazmış olduğum şeir. Birinci Qarabağ döyüşlərində Murov dağlarına qalxıb Mikail, yağı düşmənlərin başının üstə hər zaman şimşək tək çaxıb Mikail. Üç rəngli bayrağı öpüb and içib, neçə-neçə ağır döyüşdən keçib, savaşda birbaşa ön xətti seçib, düşməni yandırıb, yaxıb Mikail. Ağdərə Talışdan gəldi xəbəri, Çaylıda hayları oturdub geri, üzbəüz qaldığı düşmən əskərin başına quruğuşunu sıxıb Mikail. Ön xəttə düşmənin əydi qəddini, onlara göstərdi ölçü həddini. Füzulidə düşmənlərin səddini yarıb sağ salamat çıxıb Mikail. Yarıb sağ salamat çıxıb Mikail. Şahmurad Qaraqoyunlu.